Toyota dünyanın ən tanınmış brendlərindən biridir və Toyota avtomobili alarkən biz ilk növbədə nəyə diqqət eləməliyik, bu barədə danışırıq. Toyota özü alıcılarına bu barədə tövsiyələr verir və biz bu məsələni araşdırandan sonra düşündük ki, Avtosfer və Toyota'nın bircə layihəsində alıcıları, Toyota istifadəçilərini məlumatlandıraq. Toyota alarkən ilk növbədə bu avtomobilin hansı bölgə üçün istehsal olunduğunu nəzərə almalısınız. Yəni, Avropa bölgəsi üçün istehsal olunan Toyota Azərbaycanda da keçərlidir. Və siz bunu əldə edəndən sonra nəzərə almalısınız ki, bu avtomobil rəsmi dealer tərəfindən xidmətə qəbul olunur. Yəni, sizə burada servis xidmətləri göstərilir, zəmanət qüvvədə olur. Amma söhbət ondan gedir ki, siz Toyota'nın Çin və Ərəb ölkələri üçün istehsal etdiyi modelləri alanda Azərbaycanda bu modellər rəsmi servislər tərəfindən zəmanətlə birlikdə xidmətə qəbul olunmur. Çünki ehtiyat hissələrində bir çox detallarda fərq göz qabağındadır. Bunu mütəxəssislər də etiraf edirlər. Yəni, ustaların dilindən də biz bunu eşidirik. Ehtiyat hissələri satış ilə məşğul olan şəxslər də bunu etiraf edirlər. Toyota sürücüləri və ustalar arasında bir sorğumuz var. Gəlin görək, onlar nə düşünür? Çox vaxtı insanlar gedir maşını alır, qiymət allanıb, sonradan gəlib məsləhət eləyirlər. Yəni, vaxtında gəlib məsləhət eləmək lazımdır. Adi kuza hissələrində də fərq eləyir. Onun avtomobilin detallarında da fərq eləyir. Beynin proqramlarında da fərq eləyir. Yəni, üzdən baxanda elə bir fərq görülmür, amma maşının dərinliyinə gedəndə fərq çoxdur. Bunu diagnostik eləmək lazımdır. Diagnostik eləyirsən, görürsən ki, o da proqram vermir. Toyota deyil, Çin üçün istehsal olunur. Çin üçün istehsal olmuş maşının proqramı ilə Avropa üçün istehsal olunmuş proqramda problem çıxır. Diagnostika, məsələn, rəsmi dillərin proqramından açmır o avtomobili. Məcbursan, başqa proqramlarla avtomobilə daxil olub, onun problemlərini görəsən. İmkanım var, gedirəm Çindən getirib gəlirəm maşını burada sürməyə. Gəlirəm, görürəm ki, zapçaslar heç bir uyğun gəlmir. Məsələn, alıcı bir dənə patrubkadan götürək, patrubkada problem olur. Onların heç bir ehtiyat hissəsi demək olar ki, düz gəlmir bu avtomobillərlə. Ona görə tövsiyə göstəririk ki, insanlar tələsməsin, qiymətə allanmasınlar. Xaricdən gətirirlər, elə bilirlər ki, ucuz başa gəldi. Amma onun sabah detalını axtarmaq lazım olur. O detal servisindən, yəni 2 qat fərq eləyəcək qiymətində, oradan zərər eləyəcəklər. Burada bir maşın var idi, safhası əyilmişdi. Onun safhasını tapmaq böyük bir problemə çevrildi. Maşın demək olar ki, bir aydan artıq yatdı qaldı. Keçən dəfə məsəl üçün bir kondisioner kompresor lazım idi. Servis avtomobili deyildi deyə biz onu tapa bilmədik. Məcbur müştəri zakaz elədi, elə gətirdilər xaricdən. Avropa bazarı üçün, yəni bizim Azərbaycanda Avropa deyirlər, yəni o avtomobillərlə Çin bazarı üçün istehsal olunmuş avtomobillərin arasında ehtiyat hissələri fərqi olur. Biri o birisinə düz gəlmir və yaxud da ki, Çin bazarı üçün hazırlanmış ehtiyat hissəsi Avropa avtomobillər üçün yararlı olmur, eyni zamanda Avropa üçün istehsal olunmuş ehtiyat hissəsi də Çin bazarı üçün istehsal olunmuş avtomobillərə getmir, yəni. Biz maşını sözsüz ki, rahatdır. Çünki hər bir zapçasına, ehtiyat hissəsinə servis özü zəmanət verir. Zəmanət verir, hamısı vaxtında texniki baxışdan keçir, keçəndə də ki, qoyduğu ehtiyat hissəsinə də sabahları əgər o zapçasının, o ehtiyat hissəsinin problemi varsa servis özü cavab verir. Günün büyükü günündə servis tələbatı bağlıdır. Sürücülərə tövsiyəmiz odur ki, rəsmi servisdən alsınlar avtomobilləri. Nəyə görə? Çünki rəsmi servis avtomobillərində yəni detal problemi olmur. Azərbaycanda usta üçün də rahat olur, detal tapmaq da rahat olur. Tövsiyəmiz odur ki, təbii ki, Avropa avtomobilləri daha yəni perspektivlidir. Onun ehtiyat hissələri daha tez tapılır. Yəni, olduğu kimi gəlir və həmişə gələn ehtiyat hissələrinin sırasındadır. Təbii ki, rəsmi dillərdən almaq məsləhətdir. Uşaqlıqdan bəri sevdiyim avtomobillərdən biri Toyota RAV4 idi və bunu almağa qərar verdik. Və maşınla bağlı hər hansısa bir
xırda bir problem ortaya çıxanda da mən hər zaman servis tərəfdarı olmuşam və servisdə o problemlər həllini tapıb. Ona görə də bu maşın alındığı gündən bəri yəni ailəmizin maşınıdır və bizi yəni incitmir. Hər zaman Toyota servis mərkəzində maşın baxımına orada baxılır. O 3 illik garantiya vaxtı bitsə də servisdə xidmət olunduğu üçün davamlı olaraq baxılma müddəti, garantiya müddəti şirkət tərəfindən uzadılmışdır.